Yezidin qızı ilə xanım Rüqəyyə dayanırlar üz-üzə. O dedi, təqdim edim mən özümü şah qızıyam. Bu dedi, şah ona quldur, Rəsulallah qızıyam. O dedi, şahdır atam, kürsüsü bellərdə gəzir. Bu dedi, sus, babamın qundağı göylərdə gəzir. O dedi, fərqimizə bax, libasım zibadır. Bu dedi, bizdə libasın gözəli təqvadır. O dedi, Rüqəyyə, dəbdəbəni hökm eləyən dövrandır. Bu dedi, bizlərə tək hökm eləyən Qur'andır. O dedi, mən Əməvilərdə xilafət gülüyəm. Bu dedi, mən də Hüseynin qızı cənnət gülüyəm. O dedi, fəxr edirəm ki, Əməvi dövləti var. Sizi məğlub eləyibdür, deməli qüdrəti var. Bu dedi, sən elə bilmə, bu zəfər çox gedəcək. Bibimin nitqi sizin dövləti alt-üst edəcək. O dedi, tabe olun, sahibi fərmandı atam. Bu dedi, kulli yaranmışlara sultandı atam. O dedi, şah qızı olmaqda üzün yoxdur sənin. Necə şəhzadəsən Rüqəyyə, adikən üzün yoxdur sənin. Saray əhli sözü alqış elədi bəhbəhlə. Güldülər saxta gülüşlərlə, yalan qəhqəhlə. Çoxluğun hayküyü saldı bu qızı təsirinə. Zeynəbin bir sözü gəldi bu qızın xatirinə. Dedi, susma, cavabın var, bu əsl mətləbdir. Vaxt çətin vaxtı qızım, deykən üzün Zeynəbdir. Vaxt çətin vaxtı qızım, deykən üzün Zeynəbdir.